Xeyir söz, xeyir fikir, xeyir əməl, doğru söz, doğru fikir, doğru əməllə ürəyinizdə ata günəş olsun, əziz dostlar. Hər vaxtınız xeyir, əziz izləyicilər. Əvvəla onu qeyd edeyim ki, çox vacib bir deməli görüş başlayacaq. 2 gün sonra NATO'nun samiti Türkiyə Respublikasında, paytaxt Ankara şəhərində yeni tikilən Milli Müdafiə Nazirliyinin binasında, qərargahında keçiriləcək. Və təbii ki, mən son günlər bu tiktokerlərin və blogerlərin həbsi ilə bağlı bəzi məlumatlara mən rast gəldim və məndə bir təəccüb yaratdı. Ümumiyyətlə, nəyə görə tiktoker Arzum ləqəbli deməli İldüzə Hacıyeva həbs olundu və onun həbs olunması yol hərəkəti qaydaları ilə əlaqələndirildi və kadrlarda da görürsünüz ki, hətta zərər çəkən tərəf, şikayətçi tərəf yol hərəkəti qaydalarında, yol qəza zamanı vəfat elədilər və həmin şəxslər də özləri prezidentə və vitse-prezidentə müraciət elədilər, amma nəticə qanunun tərəfində oldu. Yəni, qanun pozuntusunun, deyək də, qanun pozuntusuna yol verən, təqsirləndirilən şəxsin əleyhinə qərar verildi. Bu, ondan irəli gəlir ki, cəmiyyətdə qanunun aliliyinə, hüququn aliliyinə söykənən vətəndaş anlayışı cəmiyyətdə demək olar ki, formalaşmayıb və insanlar elə düşünürlər ki, hər bir şeyi prezident məsuliyyət daşıyır, vitse-prezident məsuliyyət daşıyır. Elə deyil. Konstitusiyaya görə də əlbəttə ki, prezident də, vitse-prezident də qanun qarşısında da vətəndaş qədər hüquqları bərabərdir və məsuliyyətlidir. Baxmayaraq ki, əlbəttə ki, vitse-prezidentin təyin olunması prezidentə aiddir, prezidentin seçilməsi də xalqa aiddir, vətəndaşa aiddir. Və vətəndaşın seçdiyi, vətəndaşın etimad göstərdiyi şəxs məhkəmə hakimiyyətinə müdaxilə edə bilməz, məhkəmə qərarlarına müdaxilə edə bilməz və sadəcə məhkəmənin strukturunda, deyək ki, rəhbərliyində hansısa kadr dəyişikliyi edə bilər. Amma bunun müqabilində dəyişən kadrların özlərinin vicdanına qalır, özlərinin ləyaqətinə qalır ki, bu qərarlar, məhkəmə qərarları hansı səpkidə baş verir. Və son illər Azərbaycanın Avropa Şurasında məlum qətnamə ilə bağlı 68 ölkə Azərbaycan qarşı qətnamə qəbul edir. Və həmin o seçilən deputatlar təbii ki, məsuliyyət daşımalıdırlar. Onların uzun illər yaratmazlığı, fəaliyyətsizliyi, Azərbaycanın Avropa ilə münasibətlərinin daha soyuq olması məhz hakimiyyətin, məhkəmə hakimiyyətinin buraxdığı səhvlərdir. Ona görə də təəssüflər olsun ki, biz bunları nəzərə almırıq və bəzi hallarda insanlarımız hər şey düşünməlidirlər və başa düşməlidirlər ki, qanun pozuntusuna heç bir kəs siyasi mövqeyindən asılı olmayaraq yol verə bilməz. Mən hətta belə bir şey də yazdım ki, qanun şahdır və qanun prezidentin lehinə və ya prezidentin əleyhinə danışması ilə bağlı deyil. Qanun hamı üçün eyni hüquq qarşısında bərabərliyini ifadə edir. Biraz öncə mən Hər Şey Şünas televiziyasında, YouTube podkastında Real televiziyasının baş redaktoru Mirşahin Ağayevin çıxışını dinlədim və mən çox diqqətlə baxdım və orada 91-ci ildən 95-ci ilə qədər baş verənlərə Milli Azadlıq Hərəkatının bir nümunəsi kimi, demokratiyanın əslində bir nümunəsi kimi təqdim olunduğunu gördüm. Bu məni şəxsən sevindirdi və qürurlandırdı ki,
Mirşahin Ağayev həqiqətən 91-ci ildən 95-ci ilə qədərki dövrü Azərbaycanda demokratiyanın inkişaf etdiyi dövrləri, demokratiyanın çiçəkləndiyi dövrü, yəni Azərbaycanda hüququn aliliyinin, konstitusiyanın qəbul olunması və bu tipli hallar təbii ki, inkişaf mərhələsinə gətirib çıxardı. Azərbaycan hər halda Avropa Şurasına 6 il sonra 2001-ci ildə üzv oldu. Və mən hesab edirəm ki, ümumiyyətlə Azərbaycan son illər Avropa İttifaqının komissiyasının prezidenti Van der Leyen ilə görüşü də müəyyən müsbət bir stimul yaratdı. Və mən son iştirak etdiyim Almaniyada fəaliyyət göstərən müstəqil media, Meydan TV-nin işi ilə bağlı müəyyən hüquqi proseslərin və həmin o bilirsiniz ki, xaricdə yaşayan bloqerlərin işi ilə bağlı prokurorluq da müvafiq cinayət işi açıb və bu cinayət işlərində əlbəttə ki, böyük mənada əlbəttə ki, burada onların Interpola verilməsi və onların Azərbaycana qaytarılması məsələsi də var. Təbii ki, mən düşünürəm ki, Dövlət Təhlükəsizlik Xidmətinin səlahiyyətləri də artırılması vacibdir və rəqəmsal şuranın məhz vitse-prezidentə həvalə edilməsi və təbii ki, strateji obyektlərin, dövlətin strateji obyektlərinin səlahiyyətlərinin qorunması, Dövlət Təhlükəsizlik Xidmətinə həvalə edilməsi əlbəttə alqışlanacaq və təqdir ediləcək hallardır. Çünki Dövlət Təhlükəsizlik Xidməti 44 günlük müharibədə, informasiya müharibəsində əvəzedici rol oynadı. Təkcə onu deyim ki, Dövlət Təhlükəsizlik Xidmətinin rəisi hörmətli cənab Əli Nağıyev də özü uzun illər 1-ci Qarabağ müharibəsində Riyad Əhmədovla çiyin-çiyinə müharibədə iştirak edib və əlbəttə ki, müharibənin ağırlığını və müharibədə yaşanılan faciələri düşmənlərimiz tərəfindən bizə törətdikləri vəhşilikləri görə-görə gəlib. Və əlbəttə ki, mən düşünürəm ki, həmin TikTokerin müraciəti 400.000 manat məbləğində ona edilən cərimənin, yəni xüsusilə yol hərəkəti qaydalarını pozduğuna görə edilən cərimənin də mənə elə gəlir ki, ədalətli tərəfini göstərir. Mən ümumiyyətlə hər zaman qanunların, hüququn tərəfində olmuşam və hüquq o deməkdir ki, insan öz azadlığını, konstitusiyon hüquqlarını, konstitusiyon azadlıqlarını ifadə edə bilir. Qanun isə bunu idarə etməyin və bunu tətbiq etmək və bunun tətbiqinə yönəlməkdir. Və düşünürəm ki, vətəndaş azadlığı, vətəndaş hüququ olmadan dövlət müstəqilliyi ola bilməz. Və mən burada Mirşahin Ağayevin fikrindən tamam fərqli düşünürəm. Çünki Azərbaycan Respublikasının konstitusiyası var və burada qeyd edilir ki, 1-ci maddədə deyilir ki, hakimiyyətin mənbəyi xalqdır. Və ona görə də xalqımız, vətəndaşlarımız həm seçki hüququna malikdir və hər il bilirsiniz ki, hər 5 ildən bir parlament seçkiləri, bələdiyyə seçkiləri və prezident seçkiləri keçirilir. Və hər il biz qanunvericilik orqanına, icra edici orqanına vətəndaşlarımızı seçirik. Və sözsüz ki, bu məsələlərdə demokratiyanın nümunələridir və biz 92-ci ildə vətəndaşlarımız seçici olaraq ilk dəfə öz prezidentini seçərkən, 95-ci ildə ilk dəfə parlamentini seçərkən, 99-cu ildə bələdiyyə strukturunu seçərkən böyük mənada məsuliyyətini daşımalıdır. Bəzi hallarda seçki pozuntularına məruz qalan insanlar olub, namizədlər olub və onlar da Konstitusiyanın 49-cu maddəsinə əsas olaraq sərbəst toplaşma azadlıq hüququndan istifadə edərək etirazlarını bildirə bilərlər və mən elə hesab edirəm ki, bugün həm də yer gəlmişkən Türk dünyasının ən faciəvi günlərdən biri Urumçi qətliamının və
Başbağlar qətliamının ildönümüdür. Bundan əlavə Azərbaycan Xalq Cümhuriyyətinin ilk ədliyyə naziri, təhsil naziri Nəsib bəy Yusifbəylinin də doğum günüdür. Və belə əlamətdar günlərin bir gündə olması əlbəttə ki, çox önəmli məsələlərdən biridir. Bütövlükdə mən hesab edirəm ki, bizim fəaliyyətimiz və bizim yönümüz tam azadlığa və tam demokratiyaya və tam qanunun aliliyinə və hüququn aliliyinə söykənir. Biz bütün məsələlərə dövlətin qanunlarına və dövlətin suverenliyinə, müstəqilliyinə və ərazi bütövlüyünün bərpasına, dəstəyinə söykənir. Biz elə bir tərəfdən deyilik ki, biz hansısa tərəfli yanaşaq. Biz dövlətimizin, vətənimizin, xalqımızın tərəfindəyik və onların hüquqlarını tam paralel görürük və biz əslində vətəndaşla dövlət arasındakı qarşıdurmanın, hakimiyyətlə, iqtidarla müxalifət arasındakı qarşıdurmanın tərəfdarından deyilik. Çünki bu demokratiyaya zid anlayışdır, konstitusiyaya və qanunlara zid anlayışdır. İnsanlara öyrətdiyimiz və insanlara təqdim etdiyimiz fikir bundan ibarətdir ki, biz hansısa iqtidarın, hansısa müxalifətin tədbirinə gediriksə, biz onlara dəstəkləyirik. Xeyr, elə bir şey yoxdur. Biz sadəcə dəyərləri dəstəkləyirik, biz prinsipləri dəstəkləyirik. Biz, məsəl üçün, fikirsel olaraq və fəaliyyətimiz olaraq difainin prinsiplərini, difainin bizə ortaya qoyduğu Azərbaycan Xalq Cümhuriyyətinin dəyərlərini biz bugün yaşadırıq. Əgər biz bugün günahsız yerə həbs olunan, hansısa xarici qüvvələrin, hansısa xarici kəşfiyyatının məhkəmə hakimiyyətinə müdaxiləsi ilə, hücumu ilə onlara repressiv davranırsa, biz bu məsələləri aydınlıq gətirmək və bu məsələlərə hüquqi bir açıqlama vermək məcburiyyətindəyik. Və ona görə də bizim yolumuz Məhəmməd Rəsulzadə və Mustafa Kemal Atatürk'ün yoludur. Mustafa Kemal Atatürk qədər biz qanunçuluğun, konstitusiyanın aliliyini və Türk millətinin, Türk dünyasının taleyini düşünəcək qədər, Türk millətinin mənafeyini, maraqlarını, şərəfini qoruyacaq qədər millətçilərdənik. Bundan əlavə biz Məhəmməd Rəsulzadə qədər demokratiyanın, insan haqlarının, beynəlxalq hüququn qorunmasına söykənərək prinsiplərimizi qoruyuruq və ona görə də biz demokratiya əslində bundan ibarətdir ki, biz həm qanunun və hüququn ali prinsiplərini qorumaqla paralel, həm də demokratik dəyərləri qorumağa çalışırıq. Və bəzi hallarda demokratiyanı ifadə edən, demokratiyanı sərbəst şəkildə ifadə edənlərdən, ifadəçilərdən biri oluruq. Əlbəttə ki, biz demokratiyanı məhz konstitusiyamızda, beynəlxalq hüquqda təsbit edilən prinsiplərlə, çərçivələrdə və təbii ki, fəlsəfi dünya görüşü ilə məsələlərə yanaşırıq, rasional yanaşırıq, rasional və hüquqi yanaşırıq. Ona görə də bizim mövqeyimiz qətidir və biz prinsiplərimizi, dəyərlərimizi heç nəyə satası deyilik. Bəzən görürük ki, bugün İranı dəstəkləyən, Rusiyanı dəstəkləyən antimilli qüvvələr, antimilli ünsürlər var. Öz ana dilini bilməyən, öz ana dilində danışmayan insanlar var və biz onların antimilli olduqlarını üzlərinə deyirik. Və onların yaramazlığını, onların xəyanətini, vətənimizə, dövlətimizə etdiyi xəyanətlərini üzlərinə deyirik. Mən hesab edirəm ki, Azərbaycanda rus məktəblərinin bağlanması və yaxud da Azərbaycanda dini icmaların, Qafqaz Müsəlmanlar İdarəsinin tamamilə dini qurumlar üzrə dövlət komitəsinin tabeliyinə verilməsini tam dövlətimizin müstəqilliyinə, dövlətimizin mənafeyinə, maraqlarına uyğun bir siyasət hesab edirik. Bəzi hallarda bizə deyirlər ki, nəyə görə siz hökuməti tənqid eləmirsiniz, hakimiyyəti tənqid eləmirsiniz. Biz ümumiyyətlə xarici kəşfiyyatının aləti deyilik. Biz hansısa xarici kəşfiyyatının stereotipləri deyilik ki, biz hansısa formada xarici kəşfiyyatının əlində oyuncağı olaq və yaxud da kimsə xarici kəşfiyyat, dövlət qurumlarımıza sızan xarici kəşfiyyat bizə hücum eləsin və bizi tələyə salsın. Bizi tələyə sala bilməzlər və biz bu tələdən çıxacaq qədər
dövlət mənafeyini, milli maraqlarını tam müdafiə edən insanlarıq. Baxın, Ukrayna cəhbəsində biz Ukraynanı dəstəkləyirik. İsrail-İran müharibəsində İsraili dəstəkləyirik. Amerikanı dəstəkləyirik. Çünki biz dəyərlərimizi satası deyilik. Bugün bəzi insanlar Trump'ın siyasətini bəyənmirlər, amma Trump əlbəttə ki, Amerikanın maraqlarına, Amerikanın milli maraqlarına, Amerikanı təmsil edən, dünyada təmsil edən prezidentdir. Və onu seçən də xalqdır. Amerikanın vətəndaşlarıdır. Hər ştatda əlbəttə onu dəstəkləyən respublikaçılar var. Və respublikaçılıq bizim təməlimizdir. Biz, Məhəmməd Əmin Rəsulzadə və Mustafa Kemal Atatürk bizim respublikaçılıq dayaqlarımızdır. Respublikaçılıq qanunvericiliyi, icraedici, məhkəmə hakimiyyəti üzərində, parlament nəzarəti üzərində bir seçkili orqandır. Və seçilən xalqın seçdiyi hakimiyyətdir. Və biz prezidentimizi də seçə bilirik, parlamentimizi də seçə bilirik, bələdiyyələrimizi də seçə bilirik. Sadəcə bəzi hallarda özümüzün arzuladığımız insanları seçə bilirik və bəzən arzulamadığımız insanları seçə bilirik, bəzən arzuladığımız insanları seçə bilirik. Amma ümumilikdə seçkilər saxtakarlıqla keçirən tərəf təbii ki, bugün müəllimlərdir, həkimlərdir və onlar korrupsiya ilə, rüşvətxorluq yolları ilə təhsilimizi bu vəziyyətə gətiriblər. Və bütövlükdə bugün əgər məktəblərdə kriminal dünyaya, qanuni oğru dünyasına meyllənmə varsa və konstitusiya və qanunun aliliyinə söykənərək prinsiplər təbliğ olunmursa, bunun günahı mənə gəlir ki, təhsil sistemindədir. Və bu yaxınlarda Kəramət Böyükçöl dünən, daha doğrusu, qapqara verilişində Baku TV-nin efirində açıq şəkildə ifadə elədi ki, biz hətta cinayət törətmiş, ağır adam öldürməyə, namus üstündə adam öldürmüş insanlar hətta düz eliblər, əcəb ediblər deyə insanlar cinayətkarları, kriminal dünyada yaşayan insanlara törətdiyi cinayətləri, törətdiyi qanunsuzluqlarına haqq qazandırırlar. Bugün bəzi insanlar korrupsioner yollarla pul qazanan oliqarxları öz ətraflarına yığırlar və onları qarşısında xatirə şəkli çəkirlər. Və yaxud da hansısa xaricdən qrant alan, xaricdə qrant yolları ilə ölkədə qaçaqmalçılıq yollarla məsuliyyətə cəlb olunan insanların biz məhkəmələrinə gedirik. Və tam məsuliyyətlə deyə bilərəm ki, onlar törətdiyi cinayətlərini tam səmimi şəkildə etiraf edirlər və onların bu törətdiyi cinayətlərdə səmimi olduqlarını və ölkədə demokratiyanın inkişafı naminə, insan haqlarının qorunması naminə etdiklərini, bu qeyri-şəffaf maliyyə sistemlərini gətirdiklərini və əslində 1994-cü ildə imzalanan əsrin müqaviləsi hesabına bu fürsətlərdən yararlanaraq xarici sərmayədarların ölkədə qrant layihələri ilə ölkəyə sərmayə cənnətini yaratmasına imkanlar yaradıblar. Əlbəttə ki, Azərbaycan regionların iqtisadi inkişaf proqramı çərçivəsində Avropa Yenidən Qurba İnkişaf Bankı Azərbaycanda böyük mənada müstəqil qeyri-hökumət təşkilatlarının azad fəaliyyət göstərməsinə və yaradılmasına şərait yaradıb. Biz tam səmimiyyətlə deyə bilərik ki, bəzi insanlar məhkəmə vasitəsilə kimin cinayətkar, kimin cinayətkar olmadığını, kimin təqsirlənən şəxs, kiminsə məsum olduqlarını məhkəmə müəyyənləşdirir. Və bəzi hallarda çox müstəqil və peşəkar vəkillər heyəti var ki, onlar təqsirlənən şəxslərin hüquqlarını çox sağlam şəkildə, rasional şəkildə və onların demokratiya uğrunda, demokratiya naminə, müstəqillik naminə, azadlıq naminə, xalqın, vətəndaşın azadlığı naminə etdiklərini etiraf edirlər. Və bu çox çətin bir demokratik mübarizədir. Çünki məhkəmə prosesində biz həm də demokratiya uğrunda mübarizənin nə qədər çətin olduğunu, nə qədər mürəkkəb olduğunu açıq şəkildə biz görürük. Ona görə tiktokerlərin və blogerlərin həbs olunması səbəbi əlbəttə ki, onların qanunlara məhəl qoymaması, qanunları bilməməsi və cinayət məcəllələrinə məlumatsız olması ilə bağlıdır.